بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، وصلى الله وسلم وبارك على عبده ورسوله محمد وعلى آله وصحبه أجمعين. أما بعد، إنسانın əqidəsinə və tohidinə ləkə gətirən şeylərdən biri də qiraətul əbrac, bürcülər haqqında oxumaqdır. Bürcülər haqqında oxumaq insanın əqidəsinə, tövhidinə ləkə gətirir. Ona görə mömin, müsəlman öz əqidəsini, öz qəlbində əkdiyi əqidəni və öz tövhidini ölənə qədər qorumalıdır. Və tövhidə ləkə gətirən şeylərdən uzaq olmalı, öyrənməli və uzaq olmalıdır. Və alimlər buyurur ki, qiraətul əbrac, bürcülər haqqında oxumaq insanın tövhidinə ləkə gətirir. Məsələn, hər hansı bir səhifədə və ya jurnalda və ya qəzetlərdə bürcülər haqqında, yəni mücarrad, hətta təsdiq etməsən belə, yəni o bürcülərə, bürcülər haqqında nə yazılıb, onu təsdiq etməsən belə, inanmasan belə, mücarrad bürcülər haqqında oxumaq, alimlər buyurur ki, فَكَأَنَّهُ سَأَلَ كَاهِنًا, sanki gedib baxıcıdan, yəni falçıdan, kahindən nəsə soruşub, yəni onun mislindədir. Yəni, misal üçün, insan bilir öz bürcünü, hansı bürcdəndir və ya öz bürcünə yaxın olan, münasib olan bir bürcü bilir və gedir səhifələrdən, jurnallardan və ya qəzetlərdən öz bürcü haqqında oxuyur. Açır, oxuyur. Yəni, səhifəni açır, oxuyur. Alimlər deyir, bu oxumaq, qiraətul əbrac, sanki deyil, sanki getdi kahindən nəsə soruşdu. Subhanallah. Və bilirsiniz, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, mən ətə arrafən, kim kahinin, yəni o falçının, o baxıcının yanına gələrsə, fəsə ələhu ən şeyin, ondan nəsə soruşarsa, fələm tuqbəlləhu salə ərbəinə leylə, ondan 40 gün namaz qəbul olunmaz. Ondan 40 gün namaz qəbul olunmaz. Neynəsə, fəsə ələhu ən şeyin, nəsə bir şey haqqında soruşsa, yəni mücərrəd soruşsa deyir Peyğəmbər sallallahu aleyhi və səlləm və hədis Müslimdə qeyd olunan hədisdir. Deməli, kim bürcülər haqqında oxuyarsa, alimlər deyir ki, bunun mislindədir. Fəkəənnəhu səələ kəhinə, sanki kahindən nəsə soruşub və onun 40 gün namazı qəbul olmaz. Yəni, bürcülər haqqında oxuyanın 40 gün namazı qəbul olunmaz, hətta onu təsdiq etməsə belə. Və xülasə, məsələ ciddidir, insan öz tövhidini qorumalıdır. Təsəvvür edin, Allah qorusun, təsdiq etsə necə? Yəni, insan açır, bürcülər haqqında oxuyur və onu təsdiq edir və inanır. Bu, daha şiddətlidir. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Muhammədə nazil ediləni inkar edib sanki. Yəni, kim oxusa və təsdiq etsə, Muhammədə nazil ediləni inkar edib. Ona görə insan, mömin, müsəlman qorumalıdır öz əqidəsini evinə. Bu kimi qəzetlər, bu kimi səhifələr salmamalıdır. Hətta alimlər buyurur, evə bu kimi bürcülər haqqında jurnallar, qəzetlər, səhifələr salan sanki evinə kahin salıb. Sanki evinə faltı salıb, sehirbaz salıb. Bu kimi yəni görün məsələ necə təhlükəlidir. Və Allah təbarəkə və təala da istəyirəm ki, eşidənlər və baxanlar üçün faydalı etsin. Və həmçinin Allah subhanəhu və təala da istəyirəm ki, bizi əqidəmizi möhkəm etsin. Və sallallahu və səlləmə və barək alə abdihi və rasulihi Muhammed.